Qədim dünyanın tanınmış alimi Strabonun öz qeydlərində Astara adının mövcud olmasını göstərib. Alim burada dəniz ləpələri dağların ətəklərini yumur fikirlərini yazmışdı. Bu yazılarında bu yerlərdə kiçik bir tənəyin bir səbət üzüm verdiyini də qeyd eləmişdi. Qədim səyyahların qeydlərində, coğrafiyaşünasların xəritələrində xüsusi qeyd olunan bu torpağın zəngin bir keçmişi var. Bu diyar füsünkar və toxunulmaz təbiətə, eramızdan əvvəl mövcud olan əfsanəvi məbədlərə, müasir dünyanın möcüzəsi sayılan abidələrə sahibdir. Əhalisinin talışlar olduğu Astaranın adı haqqında da müxtəlif versiyalar var. Bir mənbədə deyilir ki, Astara sözü talış dilində ulduz, başqa bir versiyada isə asan yol mənasını verir. Daha bir fərziyə görə rayonun adı qədimdə Astara torpağında bitmiş, xüsusi gözəlliyi ilə seçilən Astra bitkisinin adı ilə bağlıdır. Təəssüf ki, bu nəfis bitki artıq burada yetişmir. Amma əvəzində Astarada dünyanın nadir ağaclarından olan fil sümü kimi möhkəm dəmir ağac bitir. Hirkan Milli Parkının çox hissəsi Astara rayonundadır. Talış dağlarının ətəyində yerləşən, qəribə görünüşə malik, şaxtaya davamlı dəmir ağac Hirkan qoruğunun yaraşığı sayılır. Ümumiyyətlə isə Astarada nadir ağaclar çoxdur. Buradakı ağacların orta yaşı 200-300 il və daha çoxdur. Talış dağlarını seyr elədikcə adam özünü möcüzələr diyarında hiss edir. Hamoşam, Toradi, Pəlikəş, Miki, Digo, Əyüəri, Üləsi, Maşxan, Burzuvənd, Sım və dağlara sığınmış digər kəndləri gəzəndə görürsən ki, bu möcüzəli aləm səni sanki ofsunluyur. Astaraya yolumuz düşəndə rayonun bir-birindən gözəl, bir-birindən maraqlı dağ kəndlərinə mütləq qonaq olun. Gözəl təbiət, zəngin tarix və qonaqpərvərlik sizi bu yerlərə məftun eləyəcək. Meşələrin flora və faunasının zənginliyi və müxtəlifliyi dillər əzbəri. Aylar, canavarlar, marallar, çöl donuzları ilə yanaşı bu meşələrdə bəbirlər də yaşayır. Yerli sakinlərdən az adam olar ki, talış dağlarının meşələrinə sahiblik eləyən bəbirləri uzaqdan görsün. Astarada cürbəcür hündürlükdə və cürbəcür adda şəlalələr var. Onların içərisində ən böyüyü Şi, yaxud Siçr, yəni 30 uçurum şəlaləsidir. Bu şəlalə talış meşələrinin dərinliyində, əl çatmaz bir yerdədir. Şəlaləyə gedən yolda görəcəyiniz Digo, daha sonra Əyüəri kəndlərinin mənzərəsi göz oxşuyur. Onları əhatə eləyən nağılvari meşələrin yaşıllığı isə adamı özünə heyran eləyir.